Ermənistan parlamentində vəziyyət yenidən gərginləşib. Hər şey parlamentin Nizam-İntizam Komitəsinin sədri Adranik Köçəryanın iclaslara qatılmadığı üçün Ermənistan blokundan 22 deputatın, o cümlədən fraksiyanın rəhbəri sabiq müdafiə naziri Seyran Ohanyanın, vitse-spikerin müavini İşxan Sağadəliyanın və Daşnaksutyun partiyasının sədri Armen Rustamyanın mandatının əlindən alınması üçün Konstitusiya Məhkəməsində müraciət olunduğunu bildirilməsindən sonra başlayıb. Müxalifət təmsilçisi deputat Anna Qriqoryan, Paşinyanın hakim vətəndaş müqaviləsi partiyasının üzvü Köçəryanın bu qərarına etirazını bildirib. Anna Qriqoryanın sizin kimlərin sifətini görməmək üçün parlament zalına gəlmirlər deməsi komitə sədrini özündən çıxarıb. Bundan qəzəblənən Köçəryan qadın deputatla daxil olmaqla qarşı tərəfi şər böhtan atan təhlükəli insanlar adlandırıb. Bundan sonra vəziyyət kəskinləşdiyindən müzakirələr qeyri-müəyyən vaxta qədər təxirə salınıb.